Deməli uşaqlar, bizim bugünkü mövzumuz atomun həyəcanlanmış halına aid olacaq. Ümumiyyətlə, həyəcanlanma nədir? Element atomunun həyəcanlanmasının baş verməsi üçün hansı bizə əsas vacib olan xüsusiyyətlər lazımdır? Ümumiyyətlə, uşaqlar, bax, həyəcanlanmanın baş verməsi üçün eyni yarım səviyyədə boş orbital olmalıdır. Biz keçən dərslərimizdə orbitala dedik, Lorentz desək nə dedik? Xana olmalıdır. Boş xanası olmalıdır ki, elektronlar cüt elektronlardan biri boş orbitala keçərək təşələnə bilsin. Ümumiyyətlə, həyəcanlanmanın baş verməsi səbəbi ilə element atomunun valentliyi dəyişir. Məsələn, mən sizə 7-ci qrup elementi olan xlorin nümunə göstərib, onun üzərində həyəcanlanma prosesini baş verirsəm. Xlorin sıra nümunəsi 17-dir və biz bunun elektron formulunu gəlin yazaq. 1 S üstünə 2, 2 S üstü 2, 2 P üstü 6, 3 S üstü 2, 3 P üstü 5. Toplayanda 10, 12, 5 da bu neçə elədir? 17. Və uşaqlar, 3-cü yarım səviyyənin, baxın, 1-ci yarım səviyyə, 2-ci, 3-cü və 4-cü. 1-ci yarım səviyyənin biz demişdik nəyi var? S-i. Bəs yaxşı, 2-ci nəyi? S-i var, P-si var. 3-ün S-i, P-si və P-si var. İndi fikir verin. Görürsünüzmü, bu 3 S üstü 2, 3 P üstü 5 ilə bitdi. Deməli, 3-cü yarım səviyyənin həmçinin burada nəyi var onun? 3 D yarım səviyyəsi mövcuddur. Deməli, bunun 3 D-si nədir uşaqlar? Elektronu yoxdur, nə olacaq? Sıfıra bərabər olacaq. Ondan sonra da 4 S falan gəlirdi, ardıcıllıq gəlirdi. Yəni, əslində dolma ardıcıllığı 3 S, 3 P, sonra 4 S, 3 D olurdu. Amma buna baxmayaraq, ardıcıllığın o formada getməsinə baxmayaraq, biz deyirdik ki, 3-cü yarım səviyyənin, 3-cü təbəqənin S-i var, P-si var, bir də nəyi var? D-si var. Və uşaqlar, biz axırıncı energetik təbəqəni götürək. Yəni, axırıncı mərtəbəni. Fikir verir, bu 1-ci mərtəbədir, bu 2-ci mərtəbədir, bu isə 3-cü mərtəbədir. Axırıncı yarım səviyyə, yəni axırıncı mərtəbəyə aid olan bir xüsusiyyətlərdir. Axırıncını biz götürəndən sonra elektron formulunu nə alırıq? 3 S üstü 2, 3 P üstü 5, 3 D üstü 0. Və biz burada olan elektronları orbitallarda yerləşdirməliyik. S-in neçə orbitalı vardır uşaqlar? 1, 1 xanası var idi, düzdürmü? P-nin 3 deyirdi, təşərəm nə yadımıza saxlayırıq? Nə? 1, 3, 5, 7. İndi S-ə bir orbital çəkilir. Orbital dedik ki, normal belə də Lorentz ilə desə xana deməkdir. İndi S-də neçə elektronu vardır uşaqlar? Gözünüz görür, 2 elektron. Baxın, yerləşdirik. 1, 2 elektron. P-nin neçə orbitalı vardır? 3, 5 elektron verir. Baxın, 1, 2, 3, 4, 5. Və D-nin isə 5 dənə orbitalı 2, 3, 4, 1, 2, 3, 4, 5 nədir? Boş olacaq. İndi uşaqlar, bu xlor atomunun normal halıdır. Və normal halına əsasən, biz deyə bilərik ki, xlor atomunun normal halda xarici energetik səviyyəsində, xarici energetik səviyyə nədir? Axırıncı mərtəbəsində, xaricində, lap üst səviyyəsində. Neçə tək elektronu var? Baxırıq ki, cüddür, cüddür, cüddür. Bir tək elektronu vardır. Görə bilirik, hər halda baxılanı görürük. Bir dənə tək olan oxu hansıdır? Baxın, budur. Və bu halda, normal halda xlor atomunun bir tək elektronu olduğuna görə onun valentliyini biz neçə götürəcəyik? Bir götürəcəyik. Deməli, xlor bu halda, bu elektron formuluna malik olunda valentliyi birə bərabərdir. İndi biz əsas həyəcanlamanın məğzinə qulaşırıcı. Yəni ki, necə olacaq həyəcanlanma? Bu normal haldır. Və uşaqlar, həyəcanlanmanın baş verməsi üçün, ilk olaraq, cümlə olaraq mən sizə dedim ki, həyəcanlanmanın baş verməsi üçün cüt elektronun olmalıdır və boş xanan olmalıdır, boş orbitalın olmalıdır. Mən də baxıram ki, uşaqlar, 1, 2, 3 cütüm var, cüt elektronum da var, boş orbitallarım da var. Deməli, bu element atomu həyəcanlana bilər, həyəcanlana bilər. Yəni, hansı element atomu həyəcanlana bilər? Dedik ki, boş orbital olsun, eyni yarım səviyyənin ha. Yəni, 3-cü mərtəbəyə aidsi 3-ə aid olan. 3-dən 2-yə atlaya bilməz, 2-dən 3-ə atlaya bilməz, 3-dən 4-ə biz keçirə bilmədik ya cüt elektronları. Yalnız və yalnız öz təbəqəsində yaya bilərik. Və burada görürük ki, cüt elektronlar vardır. Deməli, uşaqlar, burada həyəcanlanma prosesi birinci Y1 enerji deyilir. Y1 həyəcanlanma halı baş verəcək. Çünki ilk dəfə biz birinci dəfə element atomunu həyəcanlandırdı, biz buna Y1 həyəcanlanma halı deyəcəyik. İndi uşaqlar, baxın, bu orbital boşdur. Və biz həyəcanlanma edəndə element atomunun hansı elektronu ilk olaraq boş orbitala keçir?
belə yadımızda saxlayırıq. Baxın, boş orbitala yaxın olan ən cüt elektron hansındadır? İkincidə. Düzdür, baxın, buradadır. Və burada elektronun biri gəlib keçəcək boş orbitala. Baxın bura. Bəs indi elektron formulu necə olacaq uşaqlar? 3s2 yerində qaldı. Baxın, 3s2. 3p2 nə oldu uşaqlar? Sayın görə. 3p2 nə? 4. 3d isə neçə elektron keçdi? 1. Bu elektron formuluna malik olan xlor atomu birləşmədə neçə variantlidir desə, nə deyəcəyik? Təklərin sayı onun variantlidir. Necə tək elektronu var? Şuna baxın görə. 1, 2, 3 tək elektronu var. Deməli, bu elektron formuluna malik olan xlor atomu birləşmədə neçə variantlı olur? 3 variant. Bu oldu yenə həyəcanlanma halı. Kesildi. İkinci səfər biz onu həyəcanlandıra bilərik. Niyə? Yenə cüt elektronların var. Yenə boş orbitalların var və ikinci həyəcanlanma halında yenə buna yaxın olan cüt elektron bax belə baxa-baxa ki, hansıdır? Bax budur, düzdür. Və buradan elektronun biri keçəcək hara? Həyəcanlanma baş verəcək bura, düzdür. Və bu zaman elektron formula hansı formada yazılacaq? Yenə 3s2 nə? 3s2 3p3 nə oldu uşaqlar? Vaxtı olur. 3p3 nə? 3, bəli. 3d3 nə olacaq? 3d2. Və biz buna ikinci həyəcanlanma halı deyəcəyik. Və bu ikinci həyəcanlanma halında, yəni yenicə həyəcanlanma halında xlor atomunun valentliyi nəyə bərabərdir? Təklərin sayı. Neçə təkimiz var? Bəli, 1, 2, 3, 4, 5. Deməli, bu elektron formula malik olan xlor birləşmədə neçə valentli olur? 5. Yenə həyəcanlanma baş verə bilər? Bəli. Sizcə? Bəli, niyə? Bəli. Çünki orada bir dənə cüt var. Ay, sağ ol. Və bizim yenə də boş orbitalımız mövcuddur. Və sonuncu Y3 həyəcanlanma halında bu cüt elektrondan da biri gəldi, keçdi bura. Və bu dəfə elektron formulu nə oldu? Artıq 3s2 yox. Nə olacaq? 3s3 1, 3p3 3, 3p3 nə olacaq? 3. Bu elektron formuluna malik olan xlor atomu bəli. Birləşmədə neçə valentli olur? 7 valentli olur. Niyə 7 valentli? Çünki 1, 2, 3, 4, 5, 6, 7 tək elektronu mövcuddur. Və biz buna Y3 həyəcanlanma halı deyəcəyik. Başa düşdük, məhz bu səbəbdən biz xlorun birləşmələrdə valentliyini nə deyirik? Tək eləmlər 1, 3, 5, 7 valentli ola bilir. Çatır izah. Başa düşürümü? Bir dənə də nümunə mən sizə kükürdüsün nümunə göstərəcəm. Və yadınızda qalsın ki, uşaqlar, normal halda, ən çox həyəcanlanma halında ən çox tək elektron sayı 7-ci qrup elementlərinə məxsusdur. Flordan başqa. İndi birazdan onu daha ətraflı toplanacaq. Bu oldu xlor atomu üçün həyəcanlanma halının Y1, Y2, Y3-lərin, yəni Y3 həyəcanlanma halının izahı. İndi məsələn, nümunə üçün mən sizə kükürdü nümunə göstərmək istəyirəm. Kükürdün birləşmələrdə valentliyi deyirik hansı rəqəmlərdir? Cüt rəqəmlər. 2, 4, 6 valentli ola bilir. Düzdürmü? Həftənin cüt günlərini belə yadınıza saxlayırıq. Kükürdün sıra nömrəsi 16-dır. Mən bu 16-nı paylayacağım. Deyin gəlsin. 1s2, 2s2, 2p3, 6, 3s2, 3p3, 4. Niyə? 10, 12, sizə gələk 4, 16. Niyə 6 deyirik ki, 18 olar. Və bunun yenə 3 desi nədir uşaqlar? Boşdur. Düzdür. Və axır 2 dənə xarici energetik səviyyəsini götürürlər. Və öz orbitalında, xanasında yerləşdirirlər. 3s2, 3p3, 4, 3d3 nə olacaq? 0. Və s-in bir orbitalı var, 2 elektron verir, 1, 2. P-nin 3 orbitalı var və 4 elektron verir. Baxın, 1, 2, 3, 4. Və D-nin isə 5 orbitalı, baxın, 1, 2, 3, 4, 5 isə nədir? Boşdur. Bu halda, bu hal nə halıdır? Normal halda, biz hələ həyəcanlandırmamışıq ki, normal halda kükürd atomunun neçə tək elektronu var uşaqlar? 1, 2. Deməli, bu elektron formuluna malik olan kükürd birləşmədə və yaxud da ki, adi halda, bəsit halda biz kükürdün valentliyini götürürük, 2-yə bərabər edəcəyik. Tamam, 2 valentli oldu. Biz indi ilk olaraq həyəcanlandırma prosesinin baş verməsi üçün yenə baxırıq, bizim cüt elektronlarımız olmalıdır və boş xanamız olmalıdır, boş orbitamız. Varmı uşaqlar, bu cür uyğun gəlirmi? Gəlir. Çünki 2 cütümüz var və uşaqlar görün 5 dənə isə boş orbitalımız mövcuddur. Və həyəcanlanmanın ilk halında, Y1 həyəcanlanmada, baxın Y1 həyəcanlanmada, gəlin baxaq görək hansı proses baş verir. Və biz dedik ki, boş xanaya daha yaxın olan cütü axtar, sənin üçün daha rahat olsun, yadda saxlama forması.
Bu cütün birini gətirib keçirir hara? Bura. Və elektron formula nə olur? 3 üstü 2 yerində qalır. Görürsünüz mü cütdür deyə? 3 B üstü. Bəli, 3. 3 D üstü. 1 o. Bu elektron formula malik olan kükürt birləşmələrdə hansı valentliyi göstərir? 1, 2, 3, 4 dəki var. 4 valentliyi olacaq. Çatır izah. Başa düşürüyümü. Və növbəti həyəcanlama prosesi baş verə bilərmi? Verə bilər. Çünki cütü var, boş xanası var. Bu elektronun birini silirik. Baxırıq. Keçəcək hara? Bura. Və elektron formulu nə olacaq? 3, 1, 3, 3, 3, 2. Bu elektron formuluna malik olan yenik həyəcanlama halında. Bəli, bu kükürt atomunun neçə tək elektron var? 1, 2, 3, 4, 5, 6 təki var. Deməli, bu elektron formuluna malik olan kükürt birləşmədə neçə valentli olacaq? 6 valentli olacaq. Başa düşürmə, baxın. Normal hal 2 valentlidir. Həyəcanlama Y1 və Y2 həyəcanlama halında isə neçə olacaq? 4 və 6 valentli olacaq. Hətta sizə belə bir sual düşər. Düzdür, Dövlət İmtahan Mərkəzinin tərəfindən xüsusi olaraq belə bir sual hazırlanıbmı? Yox. Məsələn, deyək ki, kükürt atomunun Y1 həyəcanlanma halında göstərdiyi valentliyi qeyd edin. Uşaq bilməlidir ki, normal halı. Y1 həyəcanlama halında nə olacaq valentliyi? 4. Y2 həyəcanlama halında valentliyi nə olacaq? 6-ya bərabər olacaq. Və yadınızda qalsın. Ümumiyyətlə, biz qrupların xarici energetik səviyyəsini yazsaq, uşaqlar. Məsələn, birinci qrup elementləri biz bilirik ki, üstün cəmi nəyə göstərirdi qrupu, düzdür. Məsələn, gəlin baxaq. Tutaq ki, birinci qrup elementlərinin biz xarici energetik səviyyəsini nə yazarıq? El üstü 1. Çünki üstün cəmi nə olmalıdır? Qrupun nömrəsidir. Və S-də maksimum 2 yaza bilər ya. Üçüncü qrupa gələndə çaşıb el üstü 3 demək olmaz. İkinci qrup nə olacaq? N üstü 2. Üçüncü qrup N üstü 2, NP üstü 1. Dördüncü qrup deyin görə. N üstü 2, NP üstü 2. Beşinci qrup N üstü 2, NP üstü 3. Altı. N üstü 2, NP üstü 4. Getdi. N üstü 2, NP üstü 5. Ay sağ olun. N üstü 2, NP üstü 6. Və salam. Biz qrupların yazabildiği xarici energetik səviyyəsini yazabildik. Niyə burada N-lər yazdıq? Şöyle, biz bilirik ki, Mendeleyev dövrü sistemi cədvəlində 7 dövrümüz var, 8 qrupumuz var. Mən hər dəfə durub 7 dənə dövrü bir qrupa görə yazsam, hərəsindən 7 dənə görün gəlib hara çıxacaq. Və şöyle, indi nəyə diqqət edirik? Darsu birinciyə 7 düşür, digərlərində ortaqda isə biz dövrlərə fikir versək, ikinci dövrdən başlayır qruplar üzrə. Və indi şöyle, biz bunların xarici energetik səviyyəsinə görə ümumiyyətlə neçənci qrup elementlərində neçə tək elektron olduğunu normal halda tapa bilərik. Necə taparıq? Baxın, N üstü 1, S-in 1 xanası var, orbitalı var. Neçə elektron verir? 1. Deməli, nə təki var? 1 təki. Birinci qrup elementlərində neçə tək elektron olur həmişə? 1. Xaricində 1 tək elektron olur. Bəs yaxşı, ikinci qrup elementlərində diqqətli olun. 1, 2. Təki varmı? Xeyr. Nə olacaq? 0 tək. Üçüncü qrup elementlərində baxın, S2 unsuzda cütdür. Bunun adını bilirik. S2 bu deməkdir, hamısında bunlar cütdür. P üstü 1, 3 xanada tək 1 elektron var. Necə tək oldu? 1 tək. N üstü 2, yenə 2-ni çəkdim. N üstü 2, necə tək var? Düzgün yanaşıq. 1, 2. Axır yerləşdirməni mən sizə öyrətmişdim. Paliyə-paliyə gedib gəlib cütləşdirirsən. Necə tək var? 2 tək. Bəs 5-ci qrup elementlərində diqqətli olaq, NP üstü 3 üstə, bəli, 1, 2, 3 təki var. Bəs yaxşı 6-cı qrup elementlərində, 4 deyil, 1, 2, 3, 4, aferin, 2 təki var. Başlayır, görürsünüz, N üstü 2, NP üstü 5. Hə, fikirləşin, görə, 1, 2, 3, 4, 5. 1 təki var, aferin, baxın bu tək. N üstü 2, aferin, görsün şuna başı dışlayır. N üstü 6, 1, 2, 3, 4, 5, 6. Deməli, nə təki var? 0 təki. Məsələn, artıq biz bu elektron formularına əsasən neçənci qrup elementlərində neçə tək elektron olduğunu müəyyən edə bildik. Birinci qruplarda 1 tək, ikinci qrupda 0 tək, üçüncü qrupda 1 tək, 2 tək, 3 tək, 2 tək, 1 tək, 0 tək. İndi sənə sual düşəm. Neçənci qrup elementlərində tək elektron sayı olmur? Neçədə olacaq? 2-də, 8-də, normal halda. Normal halda hansı qrup elementlərində tək elektronların sayı ən çoxdur? Ən çox rəqəm burada hansıdır? 3-də. Neçənci qrupda?
5. grupta. Gördünüz üstünü topladı. Çatır mıyız ha? Veya bu neçinci grup elementlerin harici enerjisi seviyesinde normal halda bir tek elektron olur. Baxın görək 1. grupta, 3. grupta, bir de 7. grupta normal halda. Ama maksimum həyəcanlanma halında hansı grup elementində ən çox sayıda tək elektron olur deyəndə uşaq biz 7. grup elementlərini götürəcək. İstisna flordan başqa. Ümumiyyətlə, nəzərinizə çatdırmaq istəyirəm ki, biz öyrənməliyik ki, yaxşı, bütün elementlərinə həyəcanlanır. Xeyr, bütün elementlər həyəcanlanma prosesində iştirak edə bilmir. Hansı element atomları həyəcanlana bilmir? Birinci grup elementləri. Çünki bunların birin nəyi var yalnız? S var. Və bunun da ki, bir tək elektron var. Başqa birinci yarım səviyyənin axı P-si, D-si, F-i yoxdur ki, sən həyəcanlandırıb boşqalaya keçirəsən. Birinci grup elementləri həyəcanlanmır. Sonra hansı elementlər həyəcanlanmır? Yadınızda qalsın. Bunu yadınızda bir mənalı olaraq yadınızda saxlayın. Sıra nömrəsi 7, azot, 8 və 9. N, O, F. Məni nə əksəti fon olaraq yadında saxladır uşağı. Mən fon olaraq yadda saxlatmıram. Çünki niyə görə? Uşaq fon olaraq yadda saxlayıb sıra nömrəsini qarışdıracaq. Ən yaxşısı NOF deyil və ardıcılıq 7, 8, 9 olan sıra nömrəsi olan element atomları həyəcanlanmır. Niyə? Çünki boş D orbitalı yoxdur. Yadınızda qalsın. Və yaxud da boş orbitalı yoxdur. Fərq eləməz. Axı biz dedik ki, həyəcanlanmanın baş verməsi üçün ilk öncə cüt elektron və boş orbitalın olmalı. O ikisi də yararlı olmursa həyəcanlanma baş verə bilməz. Və 7-ci qrup elementlərinə aiddir. Flor, xlor, brom, yod, rastır. Və şuna burada nəyə diqqət etmək lazımdır? 7-ci qrup elementlərinin maksimum həyəcanlanma halında 7 tək elektron olur. Flordan başqa. Flor həyəcanlana bilmir. Yadınızda qalsın. Normal halda tək elektron çayları isə 5-ci qrup elementlərinə aiddir. Azotdur, fosfordur, arsen, distribün, bismutdur və s. Biz əsas amma testlərdə azotdan fosforun üzərində testlər veriləcək. Yadda qalarmı? Başa düşürəmi? Və bu günlərə artıq biz həyəcanlanma prosesinin nə üçün baş verdi, hansı halda həyəcanlanmanın mövcud ola biləcəyi haqqında məlumat aldıq. Və burdan ümumiləşdirəm, mən sizə demək istəyirəm ki, əgər element atomu Y1, Y2, Y3 həyəcanlanma hallarına keçə bilirsə, yəni element atomunun Y1, Y2, Y3 həyəcanlanma prosesləri, həyəcanlanma belə deyək də formaları mövcuddursa, bu element atomu 7-ci qrup elementi olacaq. Əgər Y1 və Y2 həyəcanlanma halı vardırsa, 6-cı qrup elementi sayılacaq. Y1 həyəcanlanma halı vardırsa, biz 3-cü qrupdan 5-ci qrupa qədər olan element atomlarını götürə biləcəyik. Yadda qalanın əsas edib 5-ci qrup elementi olaraq, yəni yadınızda qalsın və eləcə də digər həyəcanlanma halı 4-cü qrup üçün də və s. götürmək olar. Və 1-ci qrup elementləri həyəcanlana bilmirlər. Başa düşdüyüm mövzunu çatdım, Ezar. Tamam, qeyd edin.